Azərbaycanda koronavirus pandemiyasının geniş yayılmasının qarşısının alınması üçün şəhərlərarası və rayonlararası hərəkətlə bağlı sərtləşdirilmiş xüsusi karantin rejimi çərçivəsində tətbiq edilən məhdudiyyətlər 25 yanvar saat 00:00-dan etibarən aradan qaldırılıb. Bununla bağlı Baş Dövlət Yol Polis İdarəsinin inspektoru Toğrul Nəsirli reali açıqlamasında bildirdi ki, bu məqsədlə şəhər və rayonların giriş çıxışlarında quraşdırılmış karantin postlarında fəaliyyət dayandırılıb. Sərt karantin rejiminin tətbiq edildiği 5 şəhər və 12 rayonda, eləcə də Bakı-Quba, Bakı-Şamaxı və Bakı-Ələt yolunda quraşdırılmış karantin postlarında polis əməkdaşlarının xidməti dayandırılıb. Qeyd edim ki, xüsusi karantin rejimi müddətində Nazirlər Kabinetinin şəhərlər və rayonlararası sərnişin daşımanın dayandırılmasına dair qərarı hələ də qüvvədə qalır. Vətəndaşlarımızdan isə xahiş edirik ki, karantin rejimi qaydalarına riayət etsinlər, sosial ara məsafə saxlasınlar, nəfəs qoruyucu vasitələrdən istifadə etsinlər. Qeyd edək ki, şəhər və rayonlararası sərnişin daşımanın dayandırılması qərarı xüsusi karantin rejimi müddətində daha dəqiq 2021-ci il aprelin 1-nə dək qüvvədə qalır.